Bugün İsrail'in paytaxtı Tel Aviv'də Azərbaycan səfirliyinin açılışı olub. Bu, Azərbaycan və İsrail arasında əməkdaşlığın inkişafı baxımından mühüm hadisə hesab olunur. Söz verdiyimiz kimi biz indi Tel Aviv'ə bağlanırıq. İsrail'dən ətraflı məlumatı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Röya Qarabağlıdan alacaq. Salam Röya, eşidirik səni. Salam, hər vaxtınız xeyir olsun. Tamaşaçılarımızı İsrail'in Tel Aviv şəhərindən salamlayırıq. Tarixi anlara şahidlik edirik. İsrail'de Azərbaycan səfirliyinin açılışı münasibəti ilə tədbir keçirilir. Tədbirin açılışında Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov, İsrail'in Xarici İşlər Naziri Eli Koeb çıxış etdilər. Eli Koeb öz çıxışında Azərbaycan dilində İsrailə xoş gəlmisiniz dedi. Qeyd edək ki, Azərbaycan İsrail əlaqələri dostluq, qardaşlıq münasibətində inkişaf edib hər daim. Artıq bugündən isə bu əlaqələr müttəfiqlik strateji, müttəfiqlik müstəfisinə yönəlməkdədir. Hazırda yanımızda qonağımız da var. Bununla bağlı bizə ətraflı məlumatı verəcək bu əlaqələrin inkişafı ilə bağlı İsrail-Azərbaycan parlamentləri arası dostluq qrupunun üzvü Arzu Nağıyev, xoş gördük. Təşəkkür edirəm. Görürsünüz, Azərbaycan musiqisi altında bugün Tel Aviv şəhərində Azərbaycanın İsrail'də səfirliyinin açılışı mərasimidir. Demək olar ki, 8 nəfərlik nümayəndə heyəti ilə Azərbaycan parlamenti də burada təmsil olunur. Əsas məramımız, məqsədimiz məhz bu tədbirdə iştirak etməkdir. Bu, böyük bir hadisədir. İndiyə qədər məlumdur ki, Azərbaycan Respublikasının ümumiyyətlə burada səfirliyi olmuyor. Baxmayaraq ki, biz hər tərəfli strateji, hərbi, mənəvi, mədəni cəhətdən həmişə bir yerdə olmuşuq. Bugün də artıq bunun rəsmiləşdirilmə mərasimidir. Eyni zamanda Xarici İşlər Naziri Cənab Ceyhun Bayramovun rəhbərliyi ilə böyük nümayəndə heyəti burada iştirak edir. Yəni, bugün həm İsraildə yaşayan bizim həm yerlərimiz, həm vətənimiz, eyni zamanda soydaşlarımız, bunlar da bir coşku yaşayır. Biz də sevinirik ki, məhz Azərbaycanda yaşayan çoxsaylı bizim soydaşlarımız, yahudilərimiz, qardaşlarımız bugün bu prosesləri artıq rəsmiləşdirir. Bu çox böyük bir məsələdir. Baxmayaraq ki, bir sıra dövlətlər fikirləşirdilər ki, bu baş tutmayacaq. Bu baş tutdu və bu daha da gələcəkdə inkişafımız üçün böyük tövbələr verəcəkdir. Təşəkkür edirəm, Azim Əlim. Qeyd edək ki, qonağımız parlamentdə İsrail-Azərbaycan parlamentlər arası şəbəkəsinin üzvü Arzu Nağıyev idi. Və tamaşaçılarımız üçün əlavə məlumat verək ki, 1993-cü ildən İsrailin səfirliyi Azərbaycanda öz fəaliyyətinə başlayıb. Hələ Ulu Öndər Heydər Əliyevin hakimiyyəti dövründə və bu dostluq-qardaşlıq münasibəti məhz dahi liderin səyi nəticəsində olub. Hazırda isə 30 illik əlaqələrin 30 illiyidir və bu münasibətdə İsraildən Azərbaycan səfirliyi fəaliyyətinə başlayır və yanvar ayında ölkə başçısının sərəncamı ilə Muxtar Məmmədov səfir təyin edildi. Martın 26-sında isə səfir etimadnaməsi təqdim edildi. Qeyd edək ki, tədbir milli musiqimizlə gördüyünüz kimi eyni zamanda mədəniyyət nümayəndələrimizin çıxışı ilə davam edəcək. Bizdən hələlik bu qədər, daha ətraflı məlumatı digər efirimizdə verməyə çalışacağıq. Buyurun, söz sizdədir. Təşəkkür edirik, Röya, ətraflı məlumata görə.